Azərbaycanda vəkillərin sayı 3000-ə çatdırılacaq. Bu məqsədlə daha 600 vəkilliyə namizəd bugün imtihan verib. Onlara hüququn müxtəlif sahələrinə aid 100 sual təqdim olunub. İştirakçıların 60%-dən çoxu Bakı şəhərindən olublar. 40 yaşa dək namizədlər üstünlük təşkil edib. Hədəfimiz odur ki, yaxın zamanda ölkədə vəkillərin sayı 3000-ə yaxınlaşsın və beləliklə ölkə vətəndaşlarının sayına düşən vəkil sayı da heyl artacaqdır və hər kəsin, hər bir vətəndaşın yüksək keyfiyyətli hüquqi yardıma və beləliklə ədalət mühakiməsi çatımlı hüququ tam təmin olunacaqdır. Biz artıq fərqli yanaşma ilə namizədlərin peşə yararlılığını müəyyən edirik. O cümlədən onların bilik səviyyəsini, məntiqi nəticə çıxarmaq qabiliyyətini, yəni hüquq sahəsində və bundan əlavə də hüquq sahəsində dünya görüş. Yəni bunların üçünün dəyərləndirilməsi, üç meyarın dəyərləndirilməsi artıq həmin namizədin peşəyə yararlı olub-olmamasının müəyyən edilməsinə bizə imkan yaradır.